Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bu yenə çəkib təlim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində Heydər Əliyev prospektinin üstündə yerləşən Fəzər Bazar və Kündə Bazar ətrafında yerləşən Kristal 1 yaşayış kompleksində yerləşir. Xırdalan şəhərinin tam mərkəzidir. Mənzilimiz Radnoy Xırdalı bir mənzildir. Hər hazırda mənzil çəkilişinə qonaq otağından başlamışıq. Döşəməsi pambıq materialındandır. Qazı su işığı daimidir. Kupçası əvdədir. İpotekaya yararlıdır. Nəzərsatı bir dəyər izləyəcək Kristal 1 yaşayış kompleksi günün 24 saatı müşahidə kamera və mühafizəsilərlə mühafizə olunur. Ümumi sahəsi 61-62 kvadratlardandır dəyər izləyəcək mənzilimizin. Bura oldu yatı otaqısı, qazı su işi daimidir, isti sistemi kombidir. Nəzərsatdım ki, Kristal 1-də bütün yaş əbəkləri fəaliyyət göstərir. Finalın 2 ədə sürət lifti var, bir balaca, bir böyük. Ya 26 qaraji var. Dəyərli izləyicilər, bura oldu mənzilimizin sanuzeli. Duş kabinəsi kimi hamısı mövcuddur. Və buradan keçirik dəyərli izləyicilər mətbəxinə. Belə bir mətbəxdir dəyərli izləyicilər. Mətbəxin mebel yeri, döşəməsi kafildir, mərmər qranitdir, divarı kafildir, gördüyünüz kimi. Və burada isə kombisi də var. Dəyərli izləyicilər, start qiymət 93 min manat təşkil edir. Real alıcıya mənzilə başdan sonra yerində endirim olacaq. Kanala abunə olub, bəyən kəsin, like etdiyiniz üçün təşəkkürlər. Kanalı izləməkdə davam edin ki, yenilənən mənzillərdən tanış olasınız. Sağ olun.